Selam hürmetli kanal izleyicilerimiz. Bugün biz size Masazır Qəsəbəsində beş mərtəbəli binanın birinci mərtəbəsində qeyri-yaşayış obyekti, iki otaqdan ibarət küçəsində qeyri-yaşayış obyekti yazılıb yarım zirzəmi ev kimi istifadə eləmək olar. Təqdim edirik, döşəməsi laminatdır. İki otaqdan ibarətdir, sef kimi, ofis kimi, ev kimi. Kim nə tərk istəsə istifadə eləyə bilər, qazı, suyu, işığı, kanalizasiyası var. Burada mətbəx yeri nəzərdə tutulub. Ümumi sahə 56 kvadratdır, qiyməti 30.000 manatdır. Kupçalı qeyri yaşayış obyektidir. Kupçada qeyri yaşayış gedir. 5 mərtəbənin 1-ci mərtəbəsi yarım zirzəmi. Burada isə kafir mətləxi vurulub. Burada isə sanitar qovşağıdır, kafir mətləxi hamısı vurulub. Mənzillərdən alıb ev kimi istifadə edənlər var. Birinci mərtəbədə yerləşir. Baxın, belə bir yerləşmə yeri var. Ətraflı məlumat üçün 055-70-300-75-25 sayılı telefonla əlaqə saxlaya bilərsiniz. Bugünə bu qədər, sağ olun.